Beynəlxalq Bankın keçmiş sədrinin həyat yoldaşı Zamirə Haziyevanın İngiltərədə əmlakının müsadirə olunmasından bağlı məhkəmə məsələsi ortaya çıxandan sonra siz qeyri-legal yolla əldə edilmiş kapitalın legallaşdırılması təklifindən çıxış edibsiniz. Ümumiyyətlə, Azərbaycanın vətəndaşlarının qeyri-legal yolla əldə etdiyi əmlakın səviyyəsi, miqdarı nə qədərdir təxminlərlə və hansı ölkələrdə cəmləşir əsasən? Əvvəla onu deyim ki, yəni əlbəttə dəqiq məbləği demək təəssüf ki, mümkün deyil, çünki bunun heç yerdə qeydiyyatı yoxdur. Amma ümumən götürsək, təkcə elə beynəlxalq bankda baş verənləri götürsək, yəni ən azı 10 milyardlarla hesablanan bir məbləğdir, bəlkə də 100 milyarddan da çoxdur. Amma indi biz burada fikir verməli, yəni qeyri-legal dedikdə biz hansı vəsaiti nəzərdə tuturuq? Birinci əlbəttə, yəni Azərbaycanda müxtəlif qanun pozuntuları ilə, rüşvətxorluq, korrupsiya, əyrilik ilə qazanılmış pullardır. Amma hətta ola bilər ki, hətta qanuni yolla qazanılmış, amma düzgün rəsmiləşdirilməyən. Yəni, bu da var. Yəni, Azərbaycan, əgər biri, mən ümumiyyətlə hesab edirəm ki, Azərbaycanın birinci problemi korrupsiya deyil, təhsildir, bisavadlıqdır. Yəni, hətta pullu insanlar belə öz rəsmi gəlirlərini belə düzgün rəsmiləşdirilib xaricə yerləşdirə bilmirlər. Və bu baxımdan həmin xarici ölkə üçün o pullar da sayılacaq ki, qanunsuzdur. Çünki bizim pullu şəxsimiz xaricdə o pulu hardan əldə edibsə sübut edə bilmir. Və təbii, bunları da üstə gəlsək, demək olar ki, çox az şəxs var ki, Azərbaycanda xaricdə əmlakı var və o əmlakın mənbəyini sübut edə bilər. Hətta ola bilər ki, misal üçün, Türkiyədə 100 minlik bir nəyəsə var, heç onu da pulu hərdan əldə edibsə sübut edə bilmir. Yəni, amma ümumən götürəndə də bəli, bizim o şəxslər, yəni fərqi yoxdur, yəni dövlət məmurları, qohumları, sahibkarlar, əlbəttə ki, bunlar imkan daxilində iri kapitallarını qərb ölkələrinə yerləşdiriblər. Avropadır, Birləşmiş Ştatlardır. Çünki daha təhlükəsiz ölkə kimi görünür onlara. Həm də həmin ölkələr istər-istəməz dünyanın lider ölkələridir. Orada yəni qanunçuluq prinsipinə daha çox rəayət olunur. Amma təbii ki, qərb ölkələri ilə yanaşı keçmiş SSR ölkələrinə də yerləşdirilibdir, Rusiyaya yerləşdirilib, Türkiyəyə yerləşdirilib, Birləşmiş Ərəb Əmirlikləri kimi nisbətən qanunçuluğun hökm sürdüyü digər müsəlman ölkələrinə. Amma qeyri-legal yolla əldə edilmiş əmlakın böyük bir hissəsi Azərbaycanda. Bax, bunların ümumiyyətlə legallaşdırılması üçün hansı işlər görülməlidir? Sizin təklifiniz nədir? Həmin pulların bəli, əlbəttə bir qismi Azərbaycandadır və bugün Azərbaycanda da xeyli əmlak var ki, daşınmaz əmlakdan söhbət gedir əlbəttə ilk növbədə ki, onların sahibləri hansı pulla həmin əmlakı əldə ediblər, onu sübut edə bilməzdilər, göstərə bilməzdilər. Və bunun üçün də fərqi yoxdur. Yəni, bugün Azərbaycandakı, yoxsa xaricdəki, xaricdən bura gətirilən pullar. Yəni, bu günləri dünyanın aparıcı iqtisadçıları artıq sübut ediblər ki, ölkə o zaman inkişaf edir ki, oradakı aktivlərin mütləq əksəriyyəti legaldır. Çünki bu, legal əməliyyatların sayını apartırır, girov qoyma, digər qarantiyalar, təminatlar və s. Yəni, yalnız bu halda ölkə iqtisadiyyatı inkişaf edir. Və bugün də Azərbaycanın bir nömrəli problemi, yəni bu dəfələrlə bu məsələ qaldırılıb ki, qeyri-neft sektorundan inkişafıdır. Bu da inkişaf edə bilməz, əgər əmlakların çoxu qeyri-legaldır. Buna görə də, yəni əslində mən bu təklifi Zamirə Haciyevanın məsələsindən əvvəlki dövrlərdə də demişəm. Sadəcə indi deyirəm ki, gözəl şansdır indi. Yəni, indi mütləq bunu etmək lazımdır. Necə etmək lazımdır? Necə?
dövlət qanun qəbul etməlidir və həmin qanuna əsasən də amnistiya elan etməlidir ki, yəni indiyə kimi kim, hansı yollarla nə əmlak əldə edibsə, müəyyən dövr ərzində 1 il, 2 il, 3 il bu barədə fikirləşmək olar, o əmlakını bəyan etməlidir. Həmin əmlakın dəyərindən müəyyən vergi ödəməli, tutaqım 10%, 20%, bu da yəni əlbəttə müzakirə predmetidir. Və bundan sonra həmin əmlak legal əmlak sayılacaq. Heç kəs də həmin əmlakın sahibindən soruşmayacaq ki, hardandır. Bu əmlak, bu həm də imkan verəcək ki, dövlət məmurları, sahibkarlar öz gələcəyi üçün, əmlaklarının gələcəyi üçün, ailələrinin gələcəyi üçün qorxmasınlar. Bugün qorxurlar. Və bundan sonra həmin əmlak təbii ki, ölkənin iqtisadiyyatına artıq xidmət etmiş olacaq. Amma eyni zamanda da qanun bəyan etməlidir ki, əgər bu amnistiya dövründən sonra kiminsə qeyri-legal əmlakı müəyyən olunsa, qanun da sərt olmalıdır bundan sonra, dövlət məmurları, ümumiyyətlə, hətta dövlət məmurları olmayan şəxslər də iri əmlaklarını bəyan etməli, nəinki əmlaklarını. Ümumiyyətlə, gəlirləri ilə yanaşı xərclərini də, xərclərini bəyan etməlidirlər. Sabah tutaqım, həmin o amnistiya dövründən sonra məlum oldu ki, tutaqım, filan nazirin filan məbləğdə bahalı avtomobili var. Dərhal gəlməlidirlər ki, sənə bu avtomobili hardandı, hansı pulundan almışsan və salam, artıq bu faktlar məlum olsa, həmin şəxslər cinayət məsuliyyətində cəlb olmalıdır. Bax, beynəlxalq ekspertlər Dünya Bankının hesabatlarında da var ki, Azərbaycanda iqtisadiyyatın 65%-i kölgə iqtisadiyyatıdır, gizli iqtisadiyyatdır. Bax, bu da qeyri-legal yolla qazanılmış vəsaitin əsasını təşkil edir. Bunun legallaşdırılması üçün nə edilməlidir? Elə bunun üçün də eyni qayda. Yəni, bugün əgər dövlət o xətti tutsa ki, bu əmlaklar bəyan edildikdən sonra, vergi ödənildikdən sonra legal sayılacaq, sayılacaq. Bugünləri mən sizə belə bir adi bir şey deyim, çox adam bunu bilmir. Azərbaycanda daşınmaz əmlakların əksəriyyəti, söhbət əlbəttə ki, biznes əmlaklardan gedir. Ticarət mərkəzləri, mehmanxanalar, tanınmış mehmanxanaların daşınmaz əmlakı sənədləri qaydasında deyil. Yəni, mən bir hüquqşünas kimi dəfələrlə praktikamda görmüşəm ki, tanınmış ateldir, sənədləri qaydasında deyil. Soruşanda deyir ki, nə bilim, problemdir, pul istəyirlər, rüşvət istəyirlər, belədir, mən bunu yəni legallaşdıranda bilmirəm kimin adına eləyim, sabah gəlib sual verərlər. Yəni, hətta dövlət vəzifəli şəxslər, varlı sahibkarlar da əmlakı legallaşdırmaqdan qorxurlar. Bunu aradan qaldırmalıyıq. Yəni, əslində, bütün xarici dövlətlər, inkişaf etmiş ölkələr bu yolu keçiblər. Yəni, Azərbaycanda bu ənənəyə son qoymaq lazımdır ki, məmurun sağlığında yaxud da vəzifədə olduğu dövrdə pulu var, vəzifədən gedəndən sonra, öləndən sonra əmlakı əlindən bir dəqiqənin ərzində alına bilir. Niyə belə olur? Və bu da təbii ki, həmin şəxsdə öz gələcəyinə bunun ümidi yoxdur. Ümidi olmadığı üçün də əmlaklar ölkədən çıxarılır. Bax, bu xarici ölkələrdə cəmləşən qeyri-legal yolla əldə edilmiş sərvətlərin legallaşdırılması həmin vəsaitin ölkəyə qaytarılmasına kömək edə bilərmi? Bəs onların gələcək perspektivdə bax, həmin əmlakları hansı təhlükələr gözləyir? Məsələn, indi İngiltərədə qeyri-legal yolla əldə edilmiş əmlakı müsadirə edir öz hökumətinin xeyrinə. Bəs başqa ölkələrdə hansı təhlükələr gözləyir? O nəzərə alaq ki, İngiltərə ümumiyyətlə birinci başladı buna. Yəni, və nəinki başladı? Bəli, İngiltərədədir və bunu Azərbaycan vətəndaşından başladı. Mən güman edirəm ki, əlbəttə əsas hədəf Azərbaycan vətəndaşları deyil, Rusiya vətəndaşlarıdır. Sadəcə bu söz-söhbət olmasın deyə bunu Azərbaycandan başladılar və Azərbaycanın da elə vətəndaşından başladılar ki, Azərbaycan dövləti də bu günləri həmin şəxsi axtarır.
Amma təbii ki, aydın məsələdir ki, bunun ardı var. Bunun ardınca Azərbaycanın vəzifədə olan şəxsləri də, sahibkarlarının da həmin ölkədəki belə əmlakları müəyyən ediləcək və əllərindən alacaq. Bundan sonra keçəcəklər Rusiyaya və s. və digər ölkələrə. Və aydın məsələdir ki, İngiltərənin də arxasınca digər qərb dövlətləri də gələcək. Niyə bunu məhz indi edirlər? Bugün hamıya aydındır ki, dünyanın iqtisadi modeli pik həddindədir. Yəni, model dəyişməlidir, borclanma çoxdur. Yəni, bundan çox bugünləri qərb ölkələrində pul daha qoymayacaqlar. Və bunlar da bu andan istifadə edib həmin əmlakı, həmin bu yəni bizim kimi ölkələrin vətəndaşlarının əlindən almaq istəyirlər. Yəni, burada əlbəttə ki, əsas onların istəyi qanunçuluq zat deyil, bu hamıya aydındır. Sadəcə həmin dövlətlər bizim hesabımıza daha da çox pul qazanmaq istəyirlər. Deməli, bu proses mütləq davam edəcək və digər vətəndaşlarımızdan pulları əllərindən alınacaq. Və buna görə də bu dəqiqə varlı vətəndaşlarımızın iki variantı var. Ya həmin əmlakları Rusiya kimi, Türkiyə kimi dövlətlərə gedib qoysunlar, amma bunun da öz təhlükələri var. Ya da ki, əvvəl-axır başa düşsünlər ki, ən təhlükəsiz ölkə ilə öz ölkəmizdir və o pulları gətsinlər, qoysunlar bura. Görməyə də, qalmağa da vətən, vətən yaxşı. Bəli. Bəs offshore-lardakı bu qeyri-legal yolla qazanılmış vəsaitlərin taleyi necə ola bilər? Bax, bu necə legallaşdırılır? Biz bilirik ki, ümumiyyətlə, offshore-ların elə xeyri hissəsi Böyük Britaniyanındır. Yəni, bu aydın məsələdir ki, İngiltərənin əsas hissəsində tətbiq olunan qanun bir neçə müddətdən sonra offshore-lara da keçəcək. Yəni, orada da eyni aqibət gözləyir hamısını və buna görə də özdəki mən deyim ki, yəni İngilislər bunu tarixən ilk dəfə etmirlər, tarixən yəni dəfələrlə ediblər. Pulları yığıblar, sonradakı bir gün gəlib deyiblər, ver. İndi buna görə də mən elə deyirəm ki, bugün dövlətimiz çox gəl tərpənməlidir. Bu, mən dediyim amnistiya qanunu tədə etmək lazımdır. Çünki müəyyən dövrdən sonra artıq o əmlakları hekumiyyətə qaytarmaq mümkün olmayacaq. Və bugün az hələ yaxşı olardı ki, mən hələ ilk növbədə istəyirəm ki, Azərbaycanın o məmurları da başa düşsünlər ki, vaxtları çox az qalıb. Yəni, çalışsınlar ki, bu qanunları Azərbaycanda tezliklə qəbul etdirsinlər və bundan sonra da pullarını qaytarsınlar. Tutaq ki, bu əmlaklar legallaşdı, böyük bir hissəsi də Azərbaycana qaytarıldı. Bəs bu əmlakın sonrakı idarə etməsi, şəffaf idarə edilməsi necə həyata keçirilməlidir? Yəni, yerli qanunvericiliklə indiki idarə etməklə bu mümkündür mü? Birinci, mən deyim ki, Azərbaycanda əlbəttə yəni, əsas problemlərdən biri yalnız sadəcə o qanun qəbul edilməsi deyil. Yəni, sadəcə qanun qəbul edilsə, pulu heç kəs ölkəyə gətirməyəcək. Çünki ölkənin qanunvericiliyində də xeyli başqa problemlər var və Azərbaycanın ən böyük problemi qanunların icrasıdır. Məhkəmələrin qeyri-müstəqil olması, məhkəmələrin ədalətsizliyi və hakimlərin xeyli hissəsinin bisavadlığı, yəni bu da var. Və təbii ki, paralel olaraq bu problemlər də aradan qaldırılmalıdır. Bu problemlər aradan qaldırılandan sonra, yəni belə deyim də, istənilən bazar iqtisadiyyatının 3 əsas təməli var. Mülkiyyətin toxunulmazlığı, müqavilələrin icrası və sağlam rəqabət. Yəni, bu üç prinsipi də Azərbaycanda bərqərar edə bilsək, pis yaxşı da heç olmasa bir təhər edə bilsək, artıq istər-istəməz biznesdə, sahibkarlıqda, idarə etmədə əsas yeri tutacaqlar bilikli insanlar, yəni pullular var, qoy öz yerində qalsınlar. Amma işi tapşıracaqlar işi bilənlərə. Və bundan sonra da bizim ölkənin iqtisadi inkişafı üçün əvvəl-axır zəmin yaranacaq və əslində bütün qərb dövlətləri də bu yolu vaxtı ilə keçiblər. Biz bir neçə əsr geçmişik, amma belə deyim də, indi də başlamaq olar. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Sağ olun.